bayramı İslam aləmində ən müqəddəs bayramlardan biridir. Bütün Müslüman aləmində hər il Hicri təqvimi ilə Zilhiccə ayının 10-cu günündən başlayır və adətən 3 gün davam edir. Mərasimlərdə qoyun, qoç, inək, dana və ya dəvə kəsilir. Qurbanın bir hissəsindən din xadimlərə göndərilir, bir hissəsi isə kasıblara paylanır. Hicrinin 2-ci ilindən sonra qurban kəsməli İslam aləmində başqa məqsədlər və səbəblər yaratdı. Belə ki, dini qurban kəsmə İslam aləmində ruh yüksəkliyi, dindarlıq, xeyriyyətçilik, başqalarına kömək etmək kimi əlamətlərə yerləndi. Dini qurban kəsmə İbrahim Peyğəmbərin həyatında baş verən əhvalatdan sonra yaranıb. Belə ki, yuxuda Allah İbrahimi Peyğəmbərə oğlu İsmailı qurban verməyi əmr etdi. İbrahim əsl dindar kimi Allahın əmrini yerinə yetirməyə hazır idi. İsmail özü də qurban olmağa razılaşır. Bu haqda Quranda yazılıb. Lakin uca Allah bunu öz elçisinə rəva bilmədi və qurbanlıq üçün ona bir qoç göndərdi. Buna görə də qurbanlıq bayramında kəsilən qurbana İsmail qurbanı da deyirlər. Çox sevdiyi balasına Allah yolunda qurban verməyə hazır olması Peyğəmbərin Allah qarşısında imanının, səmimiliyinin və mütiliyinin bariz sübutudur. Odur ki, din tarixində dərin iz salmış bu hadisə Allaha inamın, dərin etiqadının nümunəsidir və bu hadisə Allaha sonsuz imanla sevməli və öz sevgilərində bu cür səmimi olmalıdırlar.